Kumbay sen patara. Hala ne yiyirsən burada belə? Xala deyəcək qızım bunlar çıxırlaşır. YouTube'da gözə bağlanacaq. Şimdi Olmur. olur daha. Keç böyük paltar almaq. Ona görə bunları geliştirmək lazımdır gələcək nəslə. Nəvəm paltarı marka olsun. Maşallah uşaqlar tez böyüdüyü üçün yollandım mən də uşağıma yeni paltarlar almağa. Bu dəfəki seçimim Mayoral mağazası oldu. Mağazada paltarlar o qədər səliqəli ayrılıb ki, həm yeni doğulmuşlar üçün, həm də böyük uşaqlar üçün paltarlar var idi. Mağazanın Port-Bakuda yerləşməyinə baxmayaraq qiymətlər çox da baha deyil idi. Uşağı üçün olan paltarlar o qədər şirindir ki, adam istəyir qız uşağı olsun. Bu da onların gözəlliyinə baxın. Çox şirin deyirlər. Buna bax hələ. Rəngləri çox qəşəngdir. Mənim uşağa paltar alanda ən diqqət etdiyim nüans paltarların allergik olmamasıdır, həm də materiallarının yumuşaqlığıdır. Bu mağazadakı paltarlar da həqiqətən çox keyfiyyətli idi. Adam bilmirdi hansını seçsin. Mən seçimimi edib yollandım evə. Nə gözəl. Qız şeylər edib gətirsən mənim əvəmə. Gələn yaxın qız gələcək. Siz yendim yoxsa qırmızı giyin? Qırmızını giyin. Ne geçecekti, ne geçecekti. Tomatom çiçeler gelmişti bana, maması geçek çiçeler almıştı bana. Seviyormuştu, ne kumbay sen patara. Evimde markadı, çiçeleri de markadı. Ne kurpa ne de.